işləməyən qadınların, ümumiyyətlə qadınların evdə, ailədə yeganə mənəvi hüquqi öz həyat yoldaşını sevməsidir. Və bu kontekstdən irəli gələrək o dünyaya sağlam uşaq gətirməlidir. Və o uşaqları tərbiyə etməlidir. Şübhəsiz ki, burada kişinin də rolu çox böyükdür. Yəni, onun əzəməti, onun zabitəsi və s. Qaldı ki, bu evdə təbii şeydir ki, bu qadınlar, adətən elə qadınlar var ki, indi burada müəllimələr də oturublar, kişidən bir saat sonra durur yuxudan. Hətta eləsi var ki, elə qucağında uşaq əvəzində telefonla yatır.